haqdır bu gün. Qadınların bayramı, qadın müqəddəsliyi verir mənə ilhamı. Götürüb əllərimə mən qələm dəftərimi, qadınların adına yazıram bu şeirini. Əsr qadın həyatda ana deməkdir ana. Müqəddəs ana adı yaraşar hər qadına. Bugün gördüyüm qızlar sabah ana olacaq, həyatda ən müqəddəs ana adını alacaq. Bayramınız mübarək deyirəm qadınlara, Allah cənnət bəxşir müqəddəs analara. Dostlar, bugün bir gəncin yazıram hekayəsin, qismət olmasın deyək, bu tarih heç bir kəsin. Ana həsrəti ilə yanan bir gəncin hisslərin yaşayan bir andır, gəlin. Yenə saat çalınır, yenə açılır səhər, al şəfəqlər altında doğruluram bir təhər. Çıxıram yorğanımdan, qalxıram yatağımdan, gəlib pəncərəmin önünə yenə qızların cəhcəhin seyrə dalmışam, bugünkü səhərə laxmaq qalmışam. Dalaraq xəyallara, seyr etdim uzaqlara, görəsəm bu nə işdir həyatı ilə dəyişdi. Axı hər günkü günəş, bugün bax çox nurlanır, dolğun çiçəklərə bax, onlar belə canlanır. Sanki bir sevgilinin yollarını gözləyir, qoxusuyla insanı ana təşəssüsləyir. Görəsən bu nə işdir həyat belə dəyişdi? Nə olub gülgül sənə, belə şən görünürsən, elə bir bugün nəsə sevinirsən, gülürsən, dünən qəndi oxuyan aşiq gülgülə bir bax, elə bir ana deyir, saç-baş qalmışam, ancaq görəsən bu nə işdir həyat belə dəyişdi? Sanki dilə gəlib güllər, çiçəklər, göydən yerə inib sanki mələklər, kiminsə önündə əyib başını dünən tufan edən soyuq küləklər. Ayrılıb pəncərədən çaşqın düşüncələrlə, donub qaldım müqəyyüz divardakı təqvimlə. Gözüm təqvimə baxır, özüm donub qalmışam, sanki quş yuxusundan indicə oyanmışam. Təqvimə baxdıqca mən qəlbim döyünür bəşdən. İndi bildim nə işdi, həyat niyə dəyişdi? Gözlərimin önündə, təqvimin üzərində böyük-böyük hərflərlə, al-qırmızı rənglərlə 8-i mart sözləri yaşardır bu gözləri. 8-i martmış bu gün, anaların bayramı, bayram olan bu xoş gün təzələdi yaramı. Demək, bu gün qəlblərdə ana olan hər yerdə bayram günü olacaq, təbriklər ucalacaq, hərə öz ürəyindən qoparıb bir hissə pay anaya aparacaq. Ana basıb bağrına öz körpə balasını, verəcək balasına qəlbinin libasını. Doyana dək öpəcək, qoynunda isidəcək, sonra salıb yollara uğurlar diləyəcək, hərə bir fay verəcək müqəddəs anasına. Yalnız ana şəfqəti, bəsdir öz balasına. 8-i martmış bu gün, bu müqəddəs gün üçün həyata canlanıbmış, anaları anmaq üçün gözlərimin önünə gəlir bütün analar, elə bil məndən başqa hamının anası var. Anaların bayramı təzələyir yaramı. Hamı öz anasını təbrik etdiyi zaman qəlbimdə ağır sancı başlayır bu dəm yaman. Elə bir sancıdır ki, bəxş edib mənə dövran. Hamı öz anasının qoynunda isinərkən dörd divar arasında soyuqdan donuram mən. İstəməsəm də birdən yaş axır gözlərimdən. Buz kimi gözlərimdən oz kimi tökülür yaş, ürəyimdən keçir ki, anam sağ olaydı kaş. Atılıb qucağına olaydım ona sirdaş, öpəydi doya-doya basıb ağına məni, duya biləydim bir an anamın nəfəsini. 8-i martdır deyəydim, onu təbrik edəydim, onun qucağındaca ondan tez mən öləydim. Bu günü görməyəydim, olmayaydım anasız, dörd divar arasında yuvasız amı yuvasız. Yuvam uçub dağılıb, mən hələ yaşayıram, niyə bala quşlar tək anama uçmayıram? Axı 3 ildir gedib, daha dönmür səfərdən, deyəsən gəlməyəcək, bəlkə küsübdü məndən. Yox, yox, ola bilməz, ana öz balasından əsla küsməz, inciməz. Axı ana ürəyi daşdan da yumuşaqdır. Bax, daş deyil, yumuşaqdır, bala öz anası üçün daima bir uşaqdır. Uşaqdan da analar əsla küsməz, inciməz, axı ana ürəyi küsmək, incimək bilməz. Bəlkə getdiyi yerdə o da məni gözləyir, onun da ruhu məni xəyallar tək izləyir. O görə bilməyirsə, mən ona getməliyəm, aşıb həsrət dağını Vüsala yetməliyəm. Bitəcəkmi görəsən qəlbimdəki bu həsrət, Vüsala yetəcəkmi bir gün görəsən dürbəz? Silib göz yaşlarımı zor da qalxıb yerimdən, evdən ayrılıram mən, heç özüm də bilmirəm mən hara getməliyəm. Əlimdə bir qələm
yəqin gəlib qəbristanlığa, İlmazərin məzarın önündə dururam girandığa. Yenə də damcı-damcı yaş axır gözlərindən, əlindəki qərənfil düşür məzara birdən. Baxıb yerə düşən bu qərənfilə bir yalvarış gəlir o anda dilə. 9 ay bətnində gəzdirib məni, çəkmisən olmazın dərdi çiləni, böyük əzablarla doğurub məni, böyüdüb gətirdin sən bu dövrana. Qayıt qurban olsun, qayıt ayana. Uşaqdan qədrini bilə bilmədim, bir dəfə ürəkdən ana demədim, sən getdin həyatda inan gülmədim, məni atıb getdin dərdə, batmana qayıt qurban olsun, qayıt ayana. Baxıram yollara gələcək deyə, səni soruşuram əsən küləyə, qoyub getdin məni cavab ver, niyə? Axı, niyə qıydın bu gənc balana? Qayıt qurban olun, qayıt ayana. Gecələr yuxu da geçmir gözümə, inana bilmirəm yoxsam sözümə, məni həsrət qoydun ana özünə, bizi tez ayırdı qəddar zamana, qayıt qurban olun, qayıt ayana. Yaman üşüyürəm, soyuqdur hər yan, sənsiz yıxdı məni bu qəddar dövran, qəlbi qəlbin ilə birlikdə vuran, balanı atmısan inan zindana, qayıt qurban olun, qayıt ayana. Heç olmasa bu gün gəl evimizə, doyunca sarılaq bir-birimizə, analar bayramı bu 8 mart niyə qəlb ağrısı olsun ki bizə? Sanki bir səs gəlir bu dəm uzaqdan, ayrılır qəlbimi bu ağlamaqdan. Elə bil ki, anamın səsidir gələn bu səs, özü niyə görünmür onun səsidirsə bəs? Bilirəm, anam deyil, axı anam ölübdü, bu qəlbimi o gündən iki yerə bölübdü, qəlbimin parasıdır məni çağıran bu səs. Anam burada da yoxmuş, axtarıranmış əbəs. Gözlərində yaşlarla, vidalaşıb daşlarla, ayrılaraq o yerdən evə qayıdıram mən. Heç nəyi bilməsəm də, bircə şey bilirəm. Anaların bayramı təzələdi yaramı.